İstərəm sizə tarixin yazdığına görə tarixdə bir neçə hində olub. Onlardan biri də bu məlun Yazidin xanımın hindədir. Onun uşaqlığı xanım Zəhra sallallahu əleyhanın evində keçir və xanım Zeynəb sallallahu əleyhanın uşaqlığı da Yahudi olub, hadisənin əvvəlini deyim, ta sözlə keçən şeir listəsinə. Bu Yahudi uzun illər idi ailə vurmuşdu, övladı olmazdı. O dərdi çəkən bilər də, Allah heç kəsə sən yerə tövratı qoyub tavi Qur'an olmaq. Rəvişimdən çəkibən məndə müsəlman olmaq. Dedi Səlman ki,
başqa kim təbib olan? Bunlar söhbət eləyə-eləyə, zimni söhbətdə Hüseyn qoydu o məvaya qədəm. Zimni söhbətdə Hüseyn qoydu o məvaya qədəm, üz tutub söylədi Səlmanı o məbnai kərəm. İmam Hüseyn əleyhissalam üzün tutdu Səlmanı. O təbibi ki, atam Allah İmam Hüseyin Aleyhisselamın namaz kılıb, əllərini qaldırıb dua eləməsi ilə o qıza şifa verdi. Mərizə möhlət əlindən qutarıb taxtı nəcat, gözləri görmürdü, görür, bu qızın bəxtinə təqdir özü təqdir elədi. Atası Müslüm uca bir təkbir elədi, Həqqə ol tazə müsəlman elədi həmmü səna. Baxdı illərləndi, axtarırdı həkimlər, təbiblər rapsın. Gəlmədi, qaldı olan Həzrəti Zəhraya kəniz. Yahudi olsaydılar da bu, Əhl-Beytin xanivadasını, ailəsini tanıyırdılar bunlar. Bir anama getdi, ecinən ki, qızın gəlmədi. İstəsə könlü, məni bu evə gəlsin görüşə. Anama deyil, nə vaxt darıxmaq istədi, mən buradayım, gəlsin görüşə. Ata getdi, o bala olubdur, naili hədəfə, neçə il xidmət edib, itrəti şahi nəcəfə. Niyyət-i paki getirdi onu axir şərəfə. Gürcü əsəmdə murad etdi günü. İl sürət ilə dolanıb çərxi zaman. Dəst-i təqdir ayırıb verdi onun şamə nişan. Çox eşitmişdi Yəzid-i Nadan. Bu hindənin haqqında Yəzid-i Nadan da eşitmişdi. Haqqında bəs ki eşitmişdi Yəzid-i Nadan. Həmsər etdi özünə şəni ucalsın fələkə. Bu niyyətə bu qəssə düşdü ki, mən elə bunu özümə xanım eləyim. Onun hesabına mənim də hörmətim, şərəfim, izzətim dillərə düşsün. Həmsər etdi özünə şəni ucalsın fələkə. Zeynəbin xadiməsi Şamidə oldu mələkə. Artıq Şamda hamı bunları tanıyır. İnşallah bura qədər biz bildik ki, hində uşaqlıqda xanım Zeynəblə İmam Hüseyin onun təbibi olur. Amma təqdir gücür elədi ki, onun yolunu saldı Yəzidin sarayına. Nisbişə bir gecə ol Banu-i Fəxrəndi liqa. Artıq məlum Yəzidin xanımıdır, sağında, solunda, sarayda, yanında başının dəstələri. Nisbişə bir gecə ol Banu-i Fəxrəndi liqa. Səhnə düşmüşdü, eşitdi ucalıb qəmli səda. Ağa bildiyimiz kimi İmam Hüseynin yarı ənsarın gətirmişdilər o viranə mənzildə, məsciddə.
ağızlarını bağlamışdılar. Soruşan olanda da deyirdiler ki, bunlar Əhl-i Beytin düşmənidirlər, xaricidirlər. İmam Peyğəmbər balalarının üzünə ağ olanlardılar. Nisbişən bir gecə o Banu-i Fəxrəndi liqa gecələrin birin başının dəstəsi ilə hündə düşmüşdü həyətə. Səhnə düşmüşdü, eşitdi ucalıb qəmli səda. Qulaq astı, görə hardan gəlir solti nəva. O ağlamaq səsi görən hardan gəlir. Gördü ki, nala edən mənzili viran edəndir. Yaralı quşdur ki, ənlə dili kaşanədədir. Bu yaralı quş görərsən necə çırpınar istəyər, ha? Necə tapsın. Sanki o yaralı quş kimi çırpına-çırpına bir həzin ağlamaq səsi gəlir. Ağlayan qəmli bir xanımdır. Yanır qəmli gözü, yandıran sözlər danışır öz-özünə. Bəzən birini tanımaz onda. Bəzən elə bir sözlər danışır, ağlayır gözündən, sənin də qəlbin yanır. Heç tanımırsan, ha, kimdir? Amma bir cür halla ağlayır ki, sənin də qəlbin yanır. Yandıran sözlər danışır öz-özünə. Amma qulaq astı, gördü bu xanım bu sözləri deyil. Amma rəhm elədim nə atama, nə qardaşıma, 50 ildir qara mərcər salıram mən başıma. Elə balaca vaxtlarından xanım Zəhranı itirdi, anasını itirdi. Bir gündə 7 qardaşını itirdi. Gördü bu, öz-özünə deyir, 50 ildir mən başıma qara mənzər. Nə rəhm elədin atama, nə qardaşıma. Dillərin əzbəri hər yerdə mənim adım idi. Gördü ki, bu bir sözlər danışır. Hində əcəli ilə gecənin vəxti o anı yuvuqa, qəsrdən çıxdı cəlali, həşəmət izzət ilə. Üz qoyub mənzili viranəyə çox sürət ilə. Sözlər bunun qəlbində əsər qoydu, təsir qoydu, başının dəstəsi ilə üz tutdu viraniyə. Üz qoyub mənzili viranəyə çox sürət ilə, nagahan mənzili viranə işıqlandı gecə. Nuri fanusi o yerdə göyə bozandı gecə. Əvvəlin dəfə o mənzildə çıraq yandı gecə. O vaxtıcan hələ də çıraq yanmazdı viranədə. Birinci dəfə idi ki, otaq işıqlandı, məscidin içi işıqlandı. Məşəlin şöləsi pərvanələrə verdi təkan. O balalar ki, hərəsi bir tərəfdə qaranlıqda yatmışdılar. Kimisi bibiləri Zeynəbin dizi üstündə, kimisi bir küncdə. Məscidin içi işıqlananda məşəlin şövləsi pərvanələrə verdi təkan. Gözünü açdı yatan qızlar oyandı yuxudan. Zeynəbin dövrəsini aldı yetimə balalar. Çünki xanım Zeynəb onları həvalə eləyərdi. O yol boyu əgər o balalara, körpələrə qəmçi vuranda xanım özüm verərdi onların qabağına. Mənə dəysin, amma balalarımın, qardaşımın yadigarına dəyməsin. Çünki Aşuranın günü İmam Hüseyn əleyhissalam dedi, bacı Zeynəb, mən balalarımı sənə tapşırıram. İçəri işıqlananda bütün o balaca balalar hamısı Zeynəbin ətrafına gəldi. Zeynəbin dövrəsini aldı yetimə balalar. Dedilər, mənzilimiz rövşən olub, əmmə nə var? Bibican, niyə işıqlandı bizim? Dedilər, mənzilimiz rövşən olub, əmmə nə var? Xanım Zeynəb buyurdu, ruzigarın hələ var keşməkeşi Zeynəb ilə. Dinməyin, hində kənizidir, gəlir mənzilə. Xanım tanıdı hindəni, hindəni tanıdı, dedi, balalarım, səbirli olun. Dinməyin, hində kənizidir, gəlir mənzilə, xəlq edə bir də çətin mən kimi qəmgin yarada. Tez gəlin, həlqə vurun, əmməz otursun arada. Allah heç kimin əmlərini əziz, sonunu zəlil eləməsin. Çünki izzəti, şanın şöhrəti var idi, xanım istəmir hindəni. Hində bunu bu halda görsün. Xəlqə edən bir də xəlq edə, bir də çətin mən kimi qəmgin yarada, tez gəlin həlqə vurun, əmməz otursun arada. Gizlədin siz bu müsibət ilə yanmış bədəni. Çün xanımın bədəni tə xanımlar içərisində idi, məhrəm idi deyə tarix yazdığına görə qəmçilərdən bədəni güvərmişdi. Bədən qoluna, bədəninə o qədər taziyana vurmuşdu o məlumlar. Gizlədin siz bu müsibət ilə yanmış bədəni. Qoymayın hində görə köhnə libası ilə məni. Hində viranəyə əlqissə aşıqlər. Hində viranəyə əlqissə gəlib qoydu qədəm. Qoydular səndəli məxsusin əyləşdi o dəm. Valinin xəlifənin xanının
əyləşdi, gördü bir iddə müsibətdədir, muhisi qəm, qüssəli bir ucaboy xanım aldı nəzərə. Görürsən bir məclisə girərsən, gözünü bir nəfər tutan, gözün bir nəfəri alan. Hindi görürük onların içərisində bir hündür boylu, hündür qamətli bir xanım var, amma üzü gözündən qəm yağır. Qəmlidir qəmzədə, məva yıxıb dövrə bərə, ətrafında da elə qəmli balalar, baxırsan hamı ilə ağlan halda, ağarıb saçları, girdabı bəlada çalışır, başını salmış aşağı ürəyi ilə danışır. Bir yetimə qıza vermiş dizi üstə məkan, nə yetimə? Gözü şəhla, iki əbrusi kəman, fikr edib hində təəccüblə dedi öz-özünə. Dizi üstündə xanım Rüqəyyə, xanım Zeynəb əyləşir, o 3-4 yaşlı bala, başını qoyub təhalsız vaxtarıdır. Su, yemək, xörək yox. Ta insan xörək su qəbul eləməsə, halsız olar. Amma o şəhla gözlü kəman qaşlı, hində gördü bu hələ tanımır kimdir, bunlar kimdir, kimdilər. Amma gözü düşdü Zeynəbin dizi üstündəki bu az yaşlı qızın gözünə. Bu qızın fikr edib hində təəccüblə dedi öz-özünə. Bu qızın gözləri oxşur o təbibin gözünə, İmam Hüseyin yadına düşür. Çünki bunun gözü görmürdü İmam Hüseyin əleyhissalam bunun gözünə. Amma görərsən bir balanın o uşağı baxanda atasını, anasını onda görərlər, oxşadanlar. Bu qızın gözləri oxşur o təbibin gözünə. Üz tutub Həzrəti Zəhra qızına etdi xitabı. Hələ tanımır kimdilər. Etmisən sən niyə öz zülfü rüxsarə niqabı? Başını qaldır, sən Allah mənə ver fəvrən cavabı. Dedi Zeynəb, Zeynəb ona cavab. Dedi Zeynəb ona biz məfxəri əhli ədəbik, kərşunasıq. Özümüz qibləyi əhli ədəbik. Hindənin rəngi solub bədəninə düşdü lərzə ki, deyil biz məfxəri ədəbik, biz özümüz şərşünasıq, insan tanıyanıq. Hindənin rəngi solub lərzə düşüb bədəninə. İndi istəyir soruşa Yəsrib Mədinənin əvvəlki adıdır. Yəsrib əhli olursunuz, elə agah məni. Siz Mədinəlisiniz, siz Yəsriblisiniz. İlk soruşduğuna bax, deyin görüm siz Mədinəlisiniz. Tanıyırsan Hüseynin anası Fatıməni, mən kəniz idim, öz banuyi nəcibimdir mənim, gözümün nuru Hüseyn oğlu təbibimdir mənim. Bunları tanıyırsın Zeynəbdən soruşur hində, gözümün nuru Hüseyn oğlu təbibimdir mənim. Yaşuram Şamidə hicr aləmi tabu təbiləm, xoş günüm xani zəhrada keçib mənsə bilən, xatiratım var mənim Hüseynin bacısı Zeynəb ilə. Onda nəxs eyləmişəm tərzi, ədəbi, rəbti, suxəni. Mən Hüseynin bacısı Zeynəbdən öyrənmişəm necə danışmağı, necə qonağa xidməti. İndi də xadimə bilirəm özümü Zeynəbə mən. Hələ də mən Zeynəbin xadiməsi bilirəm özümü. Mülk-i Yəsribdə qabaq var idi iclalı onun. Zeynəbə üzün tutur, deyir ki, Yəsribdə, Mədinədə Zeynəbin əvvəl çox hörməti var idi. İndi necədir? Mənə Zeynəbdən, Hüseyndən, Zəhradan xəbər ver. Xanım Zeynəb cavab verir, dedi, dindirmə, tənəzzül edib iqbalı onun. O təbibi ki, deyirsən, başı dağdan kəsilib. Dedi, hində qalıb. Bu nə söhbətdir, dolur məğzimə şuur, hardadır Zeynəb özü kaş, ola qəlbim ona şuur, dedi viranədədir, mənzildə sən ilə danışır. Xanım Zeynəb buyurur, hində deməmişdim sənə, elə hörmət qonağa, niyə bəs durmursan səndən üstən ayağa? Zeynəbəm, baxma təəccüblə bu ağaran saçlarıma. Zeynəbəm hində, baxma bu ağlayan gözlərimə, bir gündə 7 qardaşı ölən Zeynəbəm. Xəm olan qəddimə ağlar, ağ zülfümə solmuş üzümə. O balalar ki görürsən, çox həya ulduzudur. Hində, dizimin üstündə oturan qız o təbibin qızıdır.
Dizimin üstə oturan qız o təbibin qızıdır. Hindənin canı fəda, gözdən axan göz yaşına. Ağlaram həm sənə, bundan sonra həm qardaşına. Gün batınca günüz eyvay, Hüseyin eyvay deyərəm. Gecələr yatmaram, hər giz ona layla deyərəm.